Abu Firas Rabia ibn Kəb Əl-Əsləmi deyir ki, bəzən mən Allah elçisinin yanında gecələyər, ona dəstəmaz almaq üçün su və digər ehtiyacı olan şeyləri gətirirdim. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir dəfə bu səhabəyə dedi ki, məndən bir şey istə. Etdiyi bu yaxşılığın qarşılığında buna nəsə vermək istəyirdi. Yəni, baxın, qardaşlar, bu sahabə əhl-i suffa, heç nəyi yoxdur. Başqa bir şey də istəyə bilərdi, dünya malı. Dünyadan bir şey istəyərdi, ev istəyərdi, mal istəyərdi, evlənmək istəyərdi, minik istəyərdi və Peyğəmbərimiz salsam ona verərdi bunu. Əmr edərdi sahabələrə, verərdilər. Lakin bu sahabənin istəyinə baxın, cənnətdə sənin yanında olmaq istəyirəm. Yəni, fikir verin, bu sahabə dünya malını düşünmür. Dərhal ahireti düşünür. Onda Peyğəmbər s.ə.v nə deyir ona? Deyir, fə'inni alə nəfsikə bi kəsrati sucud. Elə isə istəyinə çatmaq üçün çoxlu səcdə etməklə mənə yardım et.